Rəşad qardaş. Qardaşlar soruşur ki, qardaşlar soruşur ki, həddadilər kimlərdir və tarixi haradan gəlir? Ümumiyyətcə olan bidəti nədir? Və Azərbaycanda ümumiyyətcə həddadi var yoxsa yox? Qardaşım, həddadilər bu şəxslə bağlıdır. Məhmud Əl-Həddad adında bir şəxsdir. Əsli Misirdəndir, Misirlidir. Məhmud Əl-Həddad. Onunla bağlıdır həddadilər. Bu şəxs köçür Saudiyaya, Riyadda qalır. Elə də bir cühudu olmur, yəni cühudu olmayan bir adam olur yəni. Düzə bəzi kitablara təhqiqatlar yazır. Məsələn, Qazalinin İhya Ulumuddin kitabına təhqiqi var. Bir neçə kitaba belə, amma ümumən tanınmayan, belə də cühdü olmayan bir adam olur. Yəni, məşhur elmlə məşğul olan adam kimi tanınmayıb yəni. Lakin sonradan gəlir Mədinəyə, Riyaddan gəlir Mədinəyə, belə ümumən danışıram, yəni bu şəxslə bağlıdır, onu demək istəyirəm. Orada o bidətləri çıxır ortalığa, əhl-i sünnənin mənhəcinə müxalif olan şeylər danışır, bidətləri izhar olur və əlhamdülillah alimlər rədd edirlər ona. Hərdən adınla rədd edirlər birbaşa Muhammed Əl-Həddad, hərdən bəzi alimlər üsulunu rədd edirlər, o danışdığı üsulunu rədd edirlər və əlhamdülillah qovurlar Saudiyyədən. Hal-hazırda da bildiyim qədər ilə Misirdədir, yəni. Misirdədir və indi də heç belə bir cühudu yoxdur, yəni. Cühudu. Bir səy yoxdur. Böyük bir səy yoxdur ki, nə iləsə tanınsın, Allaha həmd olsun ki, belə yoxdur, yəni. Yəni, bununla bağlıdır. Həddadilər nə ilə seçilir? Həddadilərin, belə deyək, öz üsulu var. Həddadiyyə. Bunların üsulu var. Necə bilirsiniz, əhl-i sünnədə necədir? Məsələn, əhl-i sünnənin üsul, dirək, əsas qayda olan məsələləri var, üsulu var. Həddadilərdə də belə var. Məsələn, bir neçəsini deyə bilərəm, məşhur ola bilər daha çoxdur, yaxud daha indi biraz müasirdir deyə ola bilər fərqli formalardadır, yəni. Ən böyük zəlalətləri hansı ki, Əhl-i sünnənin üsuluna müxalifdir bu və onların üsul əqidəsi sayılır bu. Onlar təbdidə, təbdi məsələsində, təbdi bilirsiniz də, bir şəxsə bidətçi demək, təkfir bir şəxsə kafir demək, təfsiq bir şəxsə fasiq demək, təbdi bir şəxsə bidətçi demək. Təbdi məsələsində xuluv ediblər. Mən deyim, sən bax gör, bizdə var yoxsa yox, yəni, qardaş necə soruşur? Bizdə Azərbaycanda var həddadilər yoxsa yox, mən deyim, sən bax, yəni, gör, bizdə var yoxsa yox, yəni, heç demək ehtiyac yoxdur, yəni, bilinir hər şey. Təbdidə xuluv ediblər. Xuluv ediblər, təbdidə xuluv nə demək, nə mənadadır? Xırda bir şeyə görə, xırda, ağına, qarasına baxmadan təbdi eləyənlərdir, həddadilər. Biz deyirik ki, sələfin icmasına müxalifdir. Sələf cüz-i məsələlərdə sünnə sahibi büdürəyəndə onu təbdi etməyiblər. Lakin həddadilərin üsulu budur. Xırda bir məsələdə ağına qarasına baxmadan necə deyirlər, yəni təbdi eləyiblər, bidətçidir deyiblər, damığa vurublar, yəni. Sələf, sələfi salih, əhl-i sünnə alimləri, imamları belə olmayıb, yəni ona görə bu üsul ziddi bizim üsula, imamların qoyduğu yola. Çünki biz baxanda görürük ki, məsələn, Qadi Şureyh, Emil, Qadi Şureyh, Allahın bu ayəsini bəl əcibdu, bəl əcibdə oxuyur. İnkar edir yoxsa yox? Sıfətul əcəb. Allahın təəccüblənmək sifəti. Deyir yox, Muhammed təəccüblənir, bəl əcibdə. Əcibdunu əcibdə oxuyur. Bu təvildir, bu inkardır, yəni. Qadi Şureyh, böyük imamlardandır, əhl-i sünnənin. Alimdir, yəni.
İmam Əhməd rahimehullah deyir ki, misal verirəm, yəni belə yəni bir məsələyə görə insan büdrüyür ayağı, yəni dərhal təbliğ olunmur, yəni şəxsiyyətinə baxılır, yəni kimliyinə baxılır onu. İmam Əhməd deyir ki, baxmayaraq ki, bəl əcibdu, bəl əcibdə oxuyur, deyir, bütün imamlar ittifak ediblər ki, əhl-i sünnənin imamlarındandır, deyir. Yəni, təbliğ olunmuyor, yəni. Həmçin, məsələn, deyə bilərsən ki, İbn-i Xüzeymə, məşhurdur, yəni. İbn-i Xüzeymə hansı sifəti inkar edir? Surat hədisini. Surat hədisini deyirlər. İnna Allaha xalaqa Ədəmə alə suratihi. Allah Ədəmi öz surətində yaratdı. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, bütün sahabələr, tabinlər və ətbəi tabinlər, üç xeyirli nəsil icma ediblər ki, surət hədisi, yəni ispat olunur öz surətində, yəni Allahın surətində. Heç bir şikəl yoxdur, yəni. İbn Xüzeymə gəlir, inkar edir. Adəmin surətində. Düzdür. Məsələdir də. Məsələdir. Azıb. Həddadilərə görə büdrədir. Ona görə dərs. Əvvəldə dedim ki, yəni, cüz'i bir məsələdir. Yaxud ümumi bir məsələnin içərisindən. Yəni, sifətləri inkar edən deyil də bu. Yəni, var, məsələn, üsulları sifətləri inkar edəndir. Üsulları, məsələn, sifətləri inkar edəndir. Üsulları budur, üsulları budur, başqa-başqa. Lakin bir də var, oradan cüz'iyyətdir də bu. Belə təvil edib, bunu burada axsayıb, burada büdürüyüb. Başqa düşün, nə demək istəyirəm, Əmir? Var, məsələ üsuldur, var, qədəri inkar edir. Məsələn, bu üsuludur da. Var, qədər mövzusunda hər hansı bir məsələdə büdürüyüb ayağı. İbn-i Xüzeymə Allahın sifətlərini inkar etmir, yəni. Əhl-i sünnənin etiqadındadır. Aydın oldu. Yaxud Şurey, qadı Şurey. Sadəcə, deyir, Muhammed təəccübləndi. Allaha izafətdə deyir, yoxdur. Əcəb sifətinə deyir. Aydındır. Yəni, əl-mühim demək istəyirəm ki, yəni, belə məsələlərdə alimlərlə rəftar var. Əgər bir insanın üsulu əhl-i sünnədirsə, belə büdürüyürsə ayağı, mən sənə tanıyıram, sənə üsulun əhl-i sünnədir, maşallah, sən marufsan, yəni, sən sələfidir, sənə üsulun, bilinir, büdürədi ayağın, həddadilər təbdiy ediblər. Yəni, ağına qarasına baxmadan xırda məsələyə görə deyəndə bunu təsdiq edirəm. Aydın oldu, emin nə demək istəyirəm? Bu həddadilikdir. Bu, həddadilərdir, həddadilər edirlər bunu. Lakin əhl-i sünnə imamları, əimmələr belə eləməyiblər. İbn-i Xüzeymə, baxırsan ki, gör, sonra hədisi haqqında, surət hədisi. Təsəvvür elə, İmam Zəhəbi rahiməhullah haqqında deyir ki, zəllət imamul əimmə. İmamul əimmə İbn-i Xüzeymə deyilib, təki və səlam. İmamların imamı bu məsələdə axsadı deyir. Rəftara bax, Allahu akbar. Təbliğ nədir? Təbliğ nədir, qardaşım? İbn-i Teymiyyə rahiməhullah Kərciyə yaxud Əl-Kəraci yazdığı risalədə Şeyxülislam İbn-i Teymiyyə orada müdafiə edir İbn-i Xüzeyməni və Əbu Əhməd Əl-Qassabı. Əbu Əhməd Əl-Qassab qəbir əzabının davamiyyətli olmasını inkar edirdi. Qəbir əzabını inkar eləmirdi. Qəbir əzabı var deyir. İstimrarən davamiyyətli olmasını demirdi. Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah Kərciyə yazdığı risaləsində neynir? İbn-i Xüzeymənin də, qassabı da müdafiə eləyir onu. Yəni, bu adamlar təbliğ olunmurlar, yəni. Əl-mühim, yəni demək istədiyim odur ki, yəni bu, sadəcə misal verirəm. Yəni, mən bu həddadilər barəsində çox danışmışam, mən bilmirəm, bunun nə kimi faydası var, yoxsa yoxdur, indi qardaş soruşdu, cavab verirəm. Hər bir halda, yəni, az da olsa bilmək istəyirsən, bil ki, həddadilərin üsulu var. Üsulu nədir? Təbdidə qulub etməkdir. Və salam qardaşım, büdürədin getdi, təbdi, bidətçisən, hökum verirsən. Hökum verəndən sonra da hər şey aydındır, yəni. Salam verilmir, nə bilim, müamilələr, əftarlar. Və salam qutardı, yəni, necə deyirlər, kitab bağlandı bunun.
silib atırlar yani. Yox ki, yox kimisən sən. Həyatda yoxsan yani. Aydındır? Və ikinci məsələn üsullarından əmin deyə bilərsən ki onlar təbdidə məsləhə və məfsədəyə riayət eləmirlər. Təbdidə məsləhə və məfsədəyə riayət eləmirlər. Halbuki biz bilirik ki bizim dinimiz nəyin üzərində iqamə olub? Bina edilib. İslam dini. Məqasid-i şəriə var da. Nəyin üzərində? İslam dini məsləhəni təkmilləşdirmək, cəlb etmək və məfsədəni azaltmaq, yox etmək bunun üzərində bina edilib. Gəlib ki, məsləhəni cəlb eləsin. Məsləhəni, xeyri, islah. İslam dini budur. Təkmilləşdirsin. Yaxud kamil olmasa da gətirsin onu. Riayət edib. Dinimiz buna riayət edib. Məfsədə. Məqsədi var İslam dininin. Məfsədə yox olsun. Yox olmur ki, azalsın. Güdür bunu. Məsləhə və məfsədəyə baxılır. İslam dininin ən böyük məqsədidir bu. Gəlişində. Bunun üzərində dayanır İslam dini. Necə olsun ki, necə dəqiqliklə riayət edilir. Ki, fəsad yox olsun. Təmiz yox edə bilmirsən. Azaltma olur, azaldırsan. Məqsədi budur İslamın. Məsləhə var burada, hə. Bütün məsləhə yoxdur, biraz var, hə. Deməli, həddadilər bu İslamın məqsədini dağıdıblar, yəni. Aşırdıblar. Təbdidə məsləhə və məfsədəyə riayət eləməyiblər. Şeyxülislam İbn Teymiyyə, Əbül-Abbas, Təqiyyüddin, rahimahullah, deyir ki, bütün məsələlərdə İslamda məsləhə və məfsədəyə riayət edildiyi kimi, Təbdidə də hökm verəndə məsləhəyə və məfsədəyə riayət edilir, deyir. Aleyhi rəhmətullah. Və Şeyxülislam İbn Teymiyyə Əhməddən nəql edir. Yəni, bunu deyəndən sonra yəni, misalla deyir də. Deyir, Əhməd deyir, Bağdatda olanda İbn Həmbəl, Əhməd İbn Həmbəl deyir ki, görsəz ki, kim bidətçiyə salam verir, bilir ki, onu sevir. Qardaş, bir nəfər görsən ki, bidətçiyə salam verdi, bilir ki, yuhibbuhu. Hə? Xorasanda deyir, Xorasanda. Soruşurlar. Murciyələrə salam vermək olar, yoxsa yox, deyir, icazəlidir. Hücuz. Murciyə bidət əhlidir. Şək var. Hətta bəziləri təkfir ediblər qulatlarını. İmam Qahtani rahimahullah, Nuniyə əsərində. Bir də dəhlidir. Xorasanda. Şeyxülislam İbn Teymiyyə rahimahullah, indi bu Əhmədin sözünü gətirir, deyir ki, fərraqa beynəl Bağdad və Xorasan. Əhməd deyir, Bağdadla Xorasan fərqləndirir. Niyə? Xorasanda məsləhə bunu deyirdi. Ki, murcilər salam verilməlidir. Bir dəhçilərə. Bu məsləhə idi, yəni. Məfsəd, fəsadı var idi. O fəsadı var, neynirsən sən? Salam kəsmək nədir murciyələrə? Salam verməlisən. Bağdatda deyib məsləhə bunu tələb edirdi, deyir. Ki, bir dəhçi salam verir, onu sevir. Şeyxülislam deyir, rahimahullah. Yəni, təbdidə məsləhə və məfsədə burada da güdülür, yəni. Hətta adilə neyniblər? Nə məsləhə, nə məfsədə? Qardaşım, baxın orada. Baxın. Görün, kimlərdən oturur. Və salam, beləcəyik, bizdən deyil. Bidətçidir. Bizdə, o qardaş deyirik, bizdə həddadilər var, yoxsa yox. Bizdə həddadilər yox, bizdə cahillərdir, yəni. Deyim ki, həddadil üsulunu bilirlər, həddadil bunlar nəsə belə. Bizdəkilər, yəni, var həddadilərin üsulu, var dinlə oyun oynayanlar, yəni. Dini oyuna çevirənlər. Bizdə dinlə oyun oynayanlardır, yəni. Rahat şəkildə deyə bilirik bunu. Dindən oyun oynuyorlar bizdəkilər. Bugün belə, sabah belə. Biz görmüşük bunu, vallahi. Yəni, görürsən, 5 gün belədir. Bizdən sən yaxşısan. Nəsə büdrədi, yazıq büdrədi də nəsə deyim. Sağ ol, ən pis sözləri deyirlər. 5 gün belə, 2 gün belə, 12 gündən sonra necə olacaq bilinmir. Yəni, bu oyundur da bu. Aydındır,
Yəni həddadilərin deyim ki, həddadiliyi də həddadi kimi də həddadi deyillər. Oyun oynayırlar yəni. Yəni üsulları var amma. Ona görə deyəndə ki, məsələn bizdə həddadilər var. Biz deyirik üsulları yeriyib ayaq açır var yəni. Aydındır var yəni. Lakin oyun oynayırlar bunlar. Yaxud hizbilər misal üçün. Hizbiya. Məsələn soruşsan ki, bizdə Azərbaycanda hizbilər var. Hizbiçilər var. Nə deyəcək? Hə qardaşım, hizbiçi bizdəkilər cahildirlər yəni. Heç bilmirlər hizbiyə nədir. Nədir hizbilər, necə olurlar, hansı əməlləri var. Baxırsan ki, cahilliklərindən hizbiliyə eləyirlər. Cahilliklərindən hizbiliyə eləyirlər yəni. Biz hizbi də demək olmur yəni. Cahildirlər yəni. Yəni məsələn hizbidən qorxur. Deyir o hizbi bir də təhlil edir, hizbi məzəmmət olunur, hizbiyə filan filan. Baxırsan ki, özündə bütün hizbiya var yəni. Hizbi də özü. Vallahi bax belədir yəni. Yəni danışdırsan hürkəcək yəni. Məzəmmət edəcək. Özü hizbidir amma. Yəni bilmir yəni cahildirlər. Bildiniz nə demək istəyirəm? Yəni bizdəkilər cahildirlər yəni. Həddadilər də oyun oynayırlar yəni. Oyun oynayanlardır demirəm həddadi yəni. Həddadi bizdəkilər getdənə həddadi deyəcək həddadilik pis şeydir. Məzəmmət olunur. Ha özü həddadidir. Bilmir, yəni, oyunu oynayır axı özü. Özü oyunu oynayır. Dinlə oyunu oynayır yəni. Əl-mühim nədir? İkincisi hansıydı? Üsullar məfsədə və məsləhəni güdmürlər. Həmçinin üsullarından, yəni bundan alınan, bu iki üsuldan alınan şeylərdən həddadələr də var bu. Alimlərə tənə etmək. Onlar, müasir alimlərdə, bu həddadilər müasirdir axı. Onlar alimlərə tən edirlər. Necə alimlərə tən edirlər? Vallahi doludur. Bizdə də doludur. O görməmişsiniz ucundan tutub birbaşa hamısını cərh eləyənlər? İki nəfər, üç nəfər saxlayırlar. Saxlayırlar. Təsəvvürə soruşurlar ki, kimdir yer üzündə alim? Ad çəkə bilmir, yoxdur. Soruşur ki, kimə qulaq asmaq olar? Güzbala ilə iki nəfər deyir. Yəni elə bil ki, qəhətdir. Yəni alim yoxdur yer üzündə. Niyə? Çünki sağ olan müasir alimlər bunların təbdi etdiyi şəxslərə müvafiq olmayıblar deyə avtomatik təbdi olunub axı. Deməli bunlar gediblər, yoxdular. Aydın oldu. İndi yerdə qalan da azdır axı. Bunlar azdılar bunlar. Bunlar da indi deməyə indi fikir yadına düşməlidir axı. Kimləri idi onlar? Deyən bir dəqiqə, bu da var. Alim yoxdur yəni. Niyə? Çünki bunların havasına hədəmiyib. Bizdə niyə saxlamadılar elm tələb edənləri? Bir nəfər saxlamadılar. Bir-iki nəfər var. Bir-iki nəfər. Vallahi. Yəni, tanıyırıq da. Yəni, qorxularından hədəyiblər yəni. Qorxudan hədəyib. Yəni, razılaşmır. Bu gedişatla razılaşmır. Qorxur. Gücü satmır hədəsin. Ki, sən səhvsən. Ki, belə olma. Ki, bu... Belə deyil bunun elmi var, bunun elmi üslubu var. Biri yaltaqdır, biri qorxur, biri, nə bilim, başqa şey güdür. Budur yəni. Əslində, yəni, bu belə olmur da, yəni, aydın daxı. Normalda başa düşür ki, özü-özünlüyündə. Bu yol deyil, yəni. Onun üçün, alimlərə tən etmək. Qardaşım, bir vaxt oldu, mən yadımdadır da, alim yox idi, yəni. Alimlər saxlamamışdılar, yəni, bizdəki hərdən yer söhbət. Alim saxlamayıblar, İsmail. Deyirsən, kimi var? Deyir, Şeyx Ubeyd, misal üçün də, İslamın böyük alimlərindəndir, Əl-Cəbiri. Maşallah, ikinci, biri də var, deyəsən, biri də var. Deyə bilmirlər adam. Çünki havalarına, uyğun olmayıb, hamısını, yəni bunları təbdi etdikləri təbdi etməyiblər axı, yox? Deməli, sən silib atılmalısan. Bildirlər, yəni, budur yəni. Bunu görmüşük, yəni, bu başqa şey yoxdur. Ona görə də yer üzündə alim deyəndə kimi qulaqsmaq olar? 2-3 nəfər deyirlər. Elə bir ki, alim yoxdur, yəni. Çünki bunlara uyğun alimləri tən edirlər. Alimində o alimlər var. Yazı xəbəri yoxdur. Nə gedir, nə baş verib, hə? İndi sən deyən təbdi eləməyib də. İndi sən bunu təbdi etdiyini, onların təbdi etdiyini, təbdi eləməyən hamısı təbdi olmalıdır. Deyirlər ki, birini soruşurlar, deyirlər, filankəs deyib, baxmaq lazımdır filankəs barəsində nə deyir. Ha, filankəs barəsində nə deyir. Sən təsəvvür eləyirsən, vallahi. Bax, sual verirlər də, deyirlər, bax, filankəs barəsində nə deyirsən. Şeyx da alimdir, müasir, əsrin böyük alimlərindəndir. Deyir, baxmaq lazımdır, nə deyir. Hələ barəsində mövqeyini bilmək lazımdır. Vallahi.
Rahimahullah, Allah rahmet eləsin şeyxə. Yəni, indi mən alim çoxdur, amma mən sənə necə məsləhət eləyim? Bilimdə görün bu, bunlar barəsində mövqeyin nədir sənin? Bilmirsən ki, hələ ki məsləhət eləmirəm. Vallahi, axı. Deməli, nəticə nə oldu? Yox da alim. İndi 2 nəfər, 3 nəfər eləyib axı, yəni deyib də, onları saxlayıblar. Bu bizə nədir? Bu, demirəm, hətta, bu oyundur yəni, bu oyundur. Dinlə, Allahın dininlə oyun oynayırlar yəni. Bu var bizdə. Bizdə hizbiçilər də var, o bilmir hizbidir, o cahildirlər onlar. O cəmatı deyirəm, siravi cəmat yəni. Görürsən ki, hizbiçilər kimi danışanda hizbi ən belə pis qorxduğu şeydir, sifətli hizbi. Amma özə hizbidir yəni. Hədadlər də belə yəni. Allahu ələm yəni. Bilmirəm nə kimi faydası var bu məsələləri, biz həmişə Biz daima çalışırıq ki, insanlara fayda verən məsələlərdən danışaq. Hər bir Allah qardaş soruşdu. Allah subhanahu wa ta'ala faydalı eləsin.